Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Maliyyə Nazirliyinin təqdim etdiyi sənədə əsasən gələn ildən etibarən Azərbaycanda orta aylıq əmək haqqı eləcə də əhalinin nominal gəlirlərindəki artım tempi davam edəcək. Bunu Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü Vüqar Bayramov Sputnik Azərbaycana gələn il əmək haqqlarının artımından danışarkən deyib. Deputat bildirib ki, Maliyyə Nazirliyinin 2022-2025-ci illər üçün makrofiskal çərçivə və 2022-ci il üçün icma və dövlət büdcələrinin ilkin göstəricilərinə dair sənədinə əsasən Azərbaycanda 2022-ci ildə orta aylıq əmək haqqı 794 manat 50 qəpik olacaq. 2021-ci ildə orta aylıq əmək haqqının isə 742 manat 80 qəpik olacağı gözlənilir. Bu ondan xəbər verir ki, 2022-ci ildə orta aylıq əmək haqqı 7% artacaq. Eyni zamanda bu artım tempi növbəti dövrlərdə də davam edəcək. Belə ki, 2023-cü ildə orta aylıq əmək haqqının 838 manata, 2024-cü ildə orta aylıq əmək haqqının 883 manata, 2025-ci ildə orta aylıq əmək haqqının 935 manata çatacağı proqnozlaşdırılır. Mövcud artım tempi davam edərsə, artıq 2026-cı ildə orta aylıq əmək haqqı 1000 manata çata biləcək. Eləcə də əhalinin nominal gəlirlərində artım davam edəcək. Əhalinin gəlirləri 2021-ci ildə 58,8 milyard manatdır. Bu rəqəmin 2022-ci ildə 63,4 milyard manata çatacağı gözlənilir. Əhalinin gəlirləri 2025-ci ildə 77 milyard manatdan çox olacaq. Söhbət ölkə üzrə gəlirlərdən gedir deyə o bildirib.